Deyirlər Tərənə xanım xəttədir. Tərənə xanım. Salam xanım. Salam, hər vaxtınız xeyir. Vaxtınız xeyir canım. Buyurun, eşidirik sizi. Doktoru da salamlayıram. Salam, salam. Sualım var doktora. Mən də başdı demək olar ki 20 ilə yaxındır psoriazdan əziyyət çəkirəm. Məndə həm psoriaz, həm də lişay var. Hansı lişay? Kırmızı yastı dəmir. Kırmızı yastı dəmir. Krasnı ploski lişay. Asnanoy məndə olur dirsəkdən aşağı. Ayaqlarımda olur dizdən aşağı. Amma bu psoriaz olur əllərimin içində. Əllərimin ovcumun içində. Bir də ayağın altında. Aha. Əmələ gəlir. Doktor deyir o psoriaz zayıta kapel. Necə? Krasnı ploski lişay i psoriaz vəmesti də ikisi də bəli, bəli, bəli. Xəstəlik bəli. İkisi də birdən deyir var. Bəli. Müalicə olunuram, elə bil birinci kurs müalicə olundum, 10 il keçdi, sonra qayıtdı həmin xəstəlik. Yenə müalicə aldım, 7 ildən sonra yenə qayıtdı bu xəstəlik. Bu xəstəlik demək olar, mənim ən çox əsəb sistemimi pozur, doktor. Çox pis oluram, stresə düşürəm, depresiya daşı düşürəm. Ən çox da qorxduğum odur ki, bu uşaqlarımda əmələ gələ bilərmi? Hə, anlaşıldı. Anlaşıldı. Bəli, çox sağ olun sualınız üçün. Demək ki, sizin özünüz də qeyd etdiyiniz kimi, sizdə iki dənə fərqli xroniki dəri xəstəliyi var. Biri psoriaz, o pullu dəmirov dediyimiz. İkincisi isə qırmızı yastı dəmirov, yəni likən planus. Amma siz işə biraz daha, problemə daha pozitiv tərəfdən baxız. Çünki sizdə 20 ildir var, iki dəfə sizdə davamlı remissiya əldə olunub və mən buradan həkimimizi də təbrik edirəm, əllərinə sağlıq. Bir dəfə deyirsiniz, uzun müddətli, iki dəfə müalicə almışsınız və uzun müddətli remissiya əldə etmişsiniz. 7 il, 8 il bu problem sizdən gedib bildiyim qədərilə. Bu çox yaxşı bir şeydir, təqdirə layiq bir şeydir. Zatən istədiyimiz də budur, uzun müddətli remissiya, bayaq dediyimiz budur. Siz yenə gedin, o həkim gözdən bərk-bərk yapışın, sağ olsun, yəni, kolleqamızı təbrik edirəm. Yəni, o sizdə yenə problemi çözər. Yəni, nə deyəcəksə, nə yön görəcəksə, onu da eləsəz. Eyni ilə və bu keçicidirmi, belə deyək, psoriazisin, qırmızı yastı dəmirovda yox, amma psoriazisdə bəzən olur ki, genetiklə bağlantılı ola bilir. Bunlar yəni, gələcəkdə erkən yaşda görülə bilir. Yəni, 20 yaşa kimi özünü bildirməlidir, əgər irsiyyətdə varsa. Övladlarınızla... Övladlarım keçib, 20 yaşı keçib, Allah'a şükür, heç birində yoxdur. Çox şükür. Çox şükür. Demək ki, sizdə dediyim kimi, o psoriazin genetiklə bağlantılı olan tipi var, olmayan tipi var. Deməli, artıq bugündən sonra övladların olmayacaq mı? Görünməyəcək. Yəni, görülə bilər, hamı da görülə bilər, hökmən şərt deyil. Amma yəni, anadan ötürülərək, genetik ötürülərək görünsədir, nə qədər görülərdir, eləmi? Daha çox 20 yaşa kimi özünü göstərir. Yəni, bundan sonra da nə olacaqsa, kimdəsə görüləcəksə, artıq belə deyək də, yəni, ola bilən bir şeydir, yəni, bunu dərd eləməyin. Və də sizdə nə gözəl dediyim kimi, uzun müddətli remissiya alıbdılar və həkimimizi yenə deyirəm, təbrik edirəm. Gedin, yapışın həkimimizdən bərk-bərk əl çəkməyin, sizə nə lazımdırsa müalicə edəcək. Buradan Tərənə xanımın həkimini də alqışlayaq, bizim Şükər Hüseynov da alqışlayaq. Eşq olsun sizə. Siz niyə alqışlayaq? Yəni, deyir o, gidə öldür, haqqın yemə məsələsi də. Yəni, adam buradan bütün Azərbaycan qarşısında deyir ki, yəni, doğru müalicə aparılıb. Təbii ki, görürüz, nə gözəl. 7 il, 8 il heç nə olmayıb. Bu, belə də xanımda overlap deyərik biz buna. İki dənə problem üst-üstə, yəni. Həm qırmızı yastı dəmirov, həm psoriaz var. Onunla o qədər uzun xəstəliksiz bir period əldə eləyibdirsə, həkimimizi ayaqda alqışlamaq lazımdır. Baxın ayağa.